Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92-170 marşrutlarından 200 metr məsafədə 6 otaqlı tam təmirli gözəl bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarını verim. Evin qiymətində videonun dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, ev monolitlə inşa edilib. Hal-hazırda evdə təmir işləri gedir, tamamlanmaq üzrədir. Amma içində hələ ki işlər gedir. Çöl üzü bütün darvazadır. Demək, qıraqdan putla idarə olunur. Zaborları ağlaydaşlarla üzlənib. Evin yan tərəfləri tam ağlaydaşlarla üzlənib. Ev yüksək səviyyədə gözəl təmir olunmuş bir evdir. Haradasa təxmini 2-2 sotun içində inşa edilib. İndi keçən indi həyətlə tanış olağın. Evin yan tərəfləri hamısı açıq havalanmaya uyğun olduğunu sizə nəzərdə çatdırdım. Keçən evin indi həyətlə evin içində tanış olağın. Hal-hazırda evdə təmir işlər gedir deyə. Yəni bir dəfə də ayrıca çəkəcəyik. Amma hal-hazırda indidən çəkirəm ki, evi istədiyiniz kimi zövqlə aboyların, qapıların özü də seçə bilərsiniz. Bax, bura həm də 6 qaraj hissəsidir. Ev monolitlə inşa edilib. Baxın, bu hissəsi monolitdir birbaşa, giriş hissəsi. Diqqətlə baxın, evdə də, yəni, aşağısında da təmir işləri gedir. Hal-hazırda suvaqları vurulur. Geniş bura 2 dənə maşın rahat yerləşir. Keçən indi evin... Bura həyət yəni sahəsidir. Ayrıca burada güləş məsi nəzərdə tutmuş yerlərdir. Bütün evin, yəni həyət, darvaza, demək zabor, hamısı ağlaydaşlarla üzlənib. Keçən indi evin içinlə tanış olağım. Evə çıxdıq buradan. Birbaşa, bura dəhliz hissəsidir, hörmətli izləyicilər. Girən kimi buradan sol tərəfdə bir mətbəxtdir. Bax, bu alt hissəsi monolitdir. Haradasa burada 16 kvadratlıq bir mətbəxidir. Burada yəni ev yerləri özləri aboylarını seçə bilər. Qapıları özləri seçə bilər. Bunların hamısını nəzərdə çatdırım ki, biləsiniz. Burada aşağıda bir köməkçi otaqdır. Yaşlı adamlara uyğun bir aşağıda bir yataq otağıdır. Təxmini haradasa 14 kvadratlıq bir olar. Pəncərələr də tam rahat. İşıq düşür pəncərələrinə. Bu ev tam təmiri vəziyyətdə, giriyaşa vəziyyətində veriləcək təhvil. Aşağılar isti pol olacaq. Bunu nəzərdə çatdırıram. Yəni istədiyi adam gəlib alsa buranı parket də elətdirə bilər. Bunu sizə deyim. Burada zal hissəsidir. Eni 4 metr. Baxın, geniş bir zal var. Uzunluğu da haradasa 8 metr olar uzunluğu. Bəlkə də çox olar. Təxmini deyirəm, təxmini ölçü deyirəm. Burada aşağıda hamam hissəsi olacaq. Yəni sanuzel. Aşağı hissəsidir. Aşağıda bir sanuzeli olacaq. Sistemlər çəkilib tam təmiri vəziyyətdə veriləcək. Keçən yuxarı otaqlarla proyekt qurulur. Demək, aşağıda bir zal, bir mətbəx, bir yataq otağı, köməkçi otağı, yaşlı adamlar üçün. Bax, buranın da pləkanları betonlarla tökülüb. Girən ki, burada yuxarı mərtəbənin birbaşa dəhliz hissəsi, geniş yenə dəhlizi var. Olduğu kimi 2 metr rahat dəhlizidir. Demək, burada yenə də bir ortasında bir sanuzel, yuxarı 2-ci mərtəbədə sanuzeldir. Yuxarıda olduğu kimi də burada isti pol olacaq. Bir yataq otaq burada sağ tərəfdə. Pəncərələrlə rahat işıq düşüb, diqqətlə çəkirəm, baxın. Demək, bir yataq otağı da burada. Burada haradasa 16-18 kvadrat olar bir yataq otağı. Ətraflı çəkirəm, diqqətlə baxın. Bir yataq otağı da burada, 16 kvadratlıqdır. Buranın da qapılarıdır, nə bilim, aboyların özünüz də seçə bilərsiniz, bunu nəzərinizdə çatdırın, biləsiniz.
Burada da yer 14-15 kvadratlı bir yatak otağıdır. Buradan da birbaşa balkona çıkıştı. Hörmətli izleyiciler, yenə nəzərinizə çatdırıram, qeyd edirəm ki, ev yola yaxın ərazidə yerləşir. Tam təmiri giriyaşa vəziyyətində olacaq. YouTube kanalında, Seçən Anlaş kanalına daxil olan videolar bölməsində hər qiymət evlərimizi izləyə bilərsiniz. Əlavə Instagram səhifəmiz Seçən alt xəttə Əmmar səhifəsini takip edərək orada da evlərimizi izləyə bilərsiniz. Bu evin qiyməti, start qiyməti 160 min start qiyməti olacaq. Real alıcı olsa yenə də endirim olmağını olacaq. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim asa Allah xeyrin versin. Amin.